Saatlıda yaşayan bir qrup sakin Saatlı rayon icra hakimiyyəti qarşısında sosial problemləri ilə bağlı etirazlarını bildiriblər. Vətəndaş Elmir Bağırov iddia edir ki, aksiya yekunlaşdıqdan sonra Saatlı rayon deputatının köməkçisi ona hədə-qorxu gəlib və təhqirami sözlər işlədib. Etiraz bildirən sakinlərin bir çoxu da iddianın doğru olduğunu, köməkçinin onlara qarşıdan alayıq ifadələr söylədiyini qeyd edirlər. Daha ətraflı video reportajda. Mən Mirzəyev Sabit Abbasoğlu, Saatlı rayon Babək küçəsi, ev 64 ünvanda yaşayıram. Mən səhər-səhər icra hakimiyyətində 3-cü günü deyilənə görə qəbul günü olur. Halbuki burada bugünləri qəbul günü tapan bir də cəhamat gəlir. Pandemiya ilə əlaqədar deyirlər ki, qəbul yoxdur. Nəsə gəldim burada gördüm ki, bu xeyli sayılı adam durur. Mən indi vətəndaşam. Gəldim yaxınlaşdım. Gördüm şikayətlər qəbul edirsiniz. Mən də bir şikayətçilik elədim ki, mənim sosial problemlərim var. Zülüm içində yaşayıram. Və bu Samir Əzəl Əkbərinin köməkçisi, saatı da rayon üzrə deputatı Əzəl Əkbərini mənə qəbul eləyib bu otaqda. Əzəl Əkbəri. Əzəl Əkbəri yaxşı bir psixologiya eləyir. Əzəl Əkbəri son günlərdə bizim yanımıza qəbula gələndə danışığı o yani narazı insanların fikrinə uyğun danışır ki, yani özün sığortalasın. Nə dedim? Dedi dövlətin problemidir. Əzəl Əkbəriyə mən ölüm altında axtarı göstərdim. Ki mənə qoyun verilib. Ya budur mənə Allah dedi, dedi o şeyin problemidir. Deputatın problemidir. Dövlətə aid məsələdir. Nəysə burada indi mən narazılığımı bildirdim Əzəl Əkbəridən. Samir adlı şəxsin nümayəndəsidir. Narazılığımı bildirmədim. O mənə deyir haqsız danışırsan, mənə deyir. Haqsız danışırsan. Əlavə də biz nəysə ta indi orada bu polis özü müdaxilə eləmirsə vətəndaşa. Bunlar sənin heç bir müdaxilən yoxdur. Biz də bu dövlətə deməliyik də səsimizi. Bizim dövlət vətəndaşı nə idi? İkinci atası. Bizim də dövlət valideynimiz olaraq müraciət edirik. Və buydu, buydu, bu kişidir. Gəldik, evet, buradan evet. Gəldik. Yaxamdan tutur mən belə. Baba bu da. Mən həyatı bu 37 yaşım var, yaxamdan tutulma hərəkət eləməmişəm. Belə bir elədi. Ta dedim indi ola bilər ki, yəni azdır da buradan sökülə də bilər. Ta nəysə, dinmədim. Dalıcə çıxıb gedirəm çay içməyə. Bunlarla gedirəm. Ta indi rəisin mavinin dedi ki, gedin də. Belə biz də başa düşdük, getmək lazımdır. Mən yaxamdan tutur, deyir, haqsadamsan. Yaxamı cırır. Daliza da deyir ki, bu çəkiliş gedəndən sonra bil ki, sən pazu pis vurduracam ha. Sən 110 min əhalinin deputatın şantaj edirsən. Mən şantaj eləmirəm. Deputatın mən nəyin şantaj edirəm? Mən əlavə təhqir və söhüşlər, bu günlər təhqir və söhüşlər utanıram, ayıb eləyirəm. Bu kadra ola bilər bizim vicdanlı analarımız, bacılarımız baxar, o mənə hansı söhüşsü. Daliza da mənə deyir ki, bu günləri bilmirəm, 2 gün bilmirəm, biraz ehtiyatlı ol. Mən buradan Azərbaycan Respublikasının baş prokurorluğuna müraciət edirəm. Mən buradan dövlət başına müraciət edirəm. Mən buradan bütün aidiyyəti üzrə orqanlara müraciət edirəm. Mən Saatlı rayonda gözəl, hər bir mübarizə aparan Saatlı rayon rəisi Azər Tağıyevə müraciət edirəm. Azər Tağıyev Saatlı rayonda gözəl narkomaniyaya qarşı mübarizə aparan bir rəisi. Mən mübarizə rəisə də müraciət edirəm. Məni Samirin şərindən qorusun. 3 dənə mənim xəstə balam var evdə. Mənə deyir, qoy getsin, sənə deyəcəm. Bu dağıtdıracaq mənə deyir. Mən kimdə o mənim dağıtdıraq. Əzəl Əkbərin deyir, asp***yə. Mən Ramazan ayında p*** yeməliyəm. Mənə dedi ki, o çəkiliş gedəcək, polis gedəcək. Amma sən evə tək gedəsən. Sən gecə də tək çıxasan. Səni elə vəziyyətə qoyduracaq ki, üzr istəyirəm, deyəmirəm. Şalvarı doldurasan. Biraz ağıllı. Çəkil dedi Əzəl Əkbərin şikayətindən. Mən xahiş eləyirəm, xahiş eləyirəm. Məni Samirin təhlükəsindən bütün orqanlara müraciət eləyirəm, qorusu. Siz də şahidsiniz. Elə dediyi başda durun. Elə. Mən Əmraslanov Münasib İltifatoğlu Saatlı rayon Dəllər kəndində yaşayıram. Ayın 7-si apreldə qəbul günü olduğu üçün bura rayona gəlmişdim. O pləkənlərin yanında duranda bir cavan oğlan idman formasında çıxdı qarşımıza ki, qəbul olmayacaq. Ki buradan çıxın, rədd olun. Kim axı bu soruşsun bu kimdir? Deyirlər ki, yadı başçının qaynıdır, komendant, rayonun komendantı. İcra hakimiyyətinin komendantı, bəli. Ki özü ilə gətirib. Burada olub, burada olmağına baxmayaraq o 100 278 manat əmək haqqı alır. 300 manat kvartira pulu verir. Onda bu hava ilə qidalanır. Buna baxmayaraq mən onu əsəbləşdim. Uşaqları bir neçə adamın içində bizi təhqir eləməyinə baxmayaraq təhqir etdi ki, bu məişət tullantıları buradan rədd olsunlar. Bəli, mən dedim ki, məişət tullantısı burada ola bilməz. Məişət tullantısı başqa yerdə ola bilər. Mən buna baxmayaraq 102-dən istifadə eləmişəm. 102-dən polis xidmətində gəliblər.
İzahat alıbır ama hele bir soru sual yoktu. Prezidente telegrama vurmuşam iki defa dalbadal. Hemen 7'si tarihinde. Hele bir ben onların buradan istifa olup reddolup gitmelerini talep ediyorum Saatlı rayonundan. Başçı konkret diyeyim. Kasım'ın başçısıdır. Kasım başçısıdır. Büyük gün de kalıbın kabağında da diyorum. 16 ildir ben icra hakimiyetine gelip gidiyorum. Osmanlı Türklerindenim. Büyük gün de ilerici işlere ben de məruz kalmışam. Kaç ilim artık derecede. Bu işe ciddi bakılıp çıkılsın. Büyük gün de size derin minnettarımı bildiriyorum ki hal-hazırda vatandaşların qeydinə qalışırsınız. Mən Əsrətun Müyüddin, 16 ildir bura gəlib gedirəm torpağın barəsində. İndi torpaq yalan oldu, balinisa gerçək oldu. Balinisaya gedməli deyil, icra hakimiyyətinə gedməli deyil. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.